Masallıda piyadanın ölümü ilə nəticələnən yol qəzası baş verib. Hadisə rayonun Ərkivan qəsəbəsində qeyd alınıb. Belə ki, Samir Nuraliyevin idarə etdiyi VAZ-2107 markalı avtomobil yolu keçmək istəyən 84 yaşlı Nurəddin Bağırovu vurub. Dərhal sürücü yaralını Masallı rayon mərkəzi xəstəxanasına çatdırıb. Ona ilkin tibbi yardım göstərilib və xəstə reanimasiya şöbəsinə yerləşdirilib. Həkimlərin göstərdiyi təxirə salınmaz tədbirlərə baxmayaraq, Nurəddin Bağırovun həyatını xilas etmək mümkün olmayıb. Onun meydi müayinə olunmaq üçün Məhkəmə Tibbi Ekspertiza və Patoloji Anatomiya Birliyinin Masallı rayon şöbəsinə təhvil verilib. Faktla bağlı araşdırma aparılır. Mirqəmər Məsimova, Səs TV, Masallı.